doğma balamın balasıdır. Mən necə ata bilərəm ki onu? Dilənçi kimi olsam da dilənib də baxıram bunları millətdən. Orada komissiya var idi, onun qəbuluna girə bilmədim də, sekretarşla danışdım. Dedim ki, kimsəsiz uşaqdır, mənə yəni tezləşdirmək lazımdır bu qəyyumluğu. Səhər açılır, oturub anca, elə pasteldən başımı qaldırmamış düşündüyüm odur ki, mən bugün bu uşaqlara nə yeyəcəyim, nə verəcəyim yeməyə. Dururam ayağa, indi imkan olduqda yedizdirirəm, olmadıqda yedizdirmirəm. Ancaq gözümü tikmişəm o iki dənə uşağa ki, onlara bir gün ağlayım, qız uşaqları da qalıblar burada. Mən də çıxıb gedib bir işləyə bilmirəm ki, əvvəlki də belə alıb, gətirib, satıb, baxma, bir çörək pulumu çıxardırdım ki, bu uşaqlar qalırlar burada başsız. İndi heç nə de, bu yumurtamız var burada, de, bu yumurtalardır, bunları adama bir dənə qızardı, belənçik, yiyecek çörəyin arasına. Mən gedib gəlincə yemək yedim, sən nə verir atın sənə? Yumurta. Yumurta, sonra? İlk kol aldım, gəlim istim. Çörə yumurta yeməkdən yumurtlayacaqsınız axı. Tərəmisən. Nənə də tərəmisən. Müraciət edirəm Mehriban xanım Əliyevaya. Sizdən artıq dərəcədə xahiş edirəm, kömək eləsinlər, yəni gəlib bunlara. Hər kəsin balası xoşbəxt olsun, o xoşbəxtlikdə bir balaca damcısı bunlara da versin. Yeah, huh?